Yola salınma mərasimində Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra çıxış edənlər gənc əsgərləri ixtisas hazırlığı kursunu uğurla başa vurmaları münasibətilə təbrik ediblər. Əlahiddə Ümumqoşun Ordu Komandanı General Leytenant Kərəm Mustafayevin təbrikini şəxsiyyətə çatdıran General Mayor Teymur Eyubov bildirib ki, tariximizə qızıl hərflərlə yazılan aprel döyüşlərindən 4 il keçir. Bu döyüşlər zamanı işğaldan azad olunan strateji ərazi, yüksəklik və mövqeylər, ardınca isə 2018-ci ildə qazanılan Gündüz səfəri bütün dünyaya Azərbaycan ordusunun gücünü və qələbə əzmini göstərdi. İnanırıq ki, ixtisas hazırlığı kurslarını uğurla başa vuran əsgərlərimiz də bu döyüşlərdə iştirak edən igid oğulların yolunu davam etdirəcək, vətəni qorumaq kimi şərəfli vəzifənin öhdəsindən layiqincə gələcəklər. Təbrik oxunduqdan sonra müxtəlif ixtisaslar üzrə elementləri praktiki yerinə yetirən əsgərlər qazandıqları bilik və bacarıqları peşəkar döyüşçü kimi nümayiş etdiriblər. Ən yaxşı tabur, bölük və tağım adına layiq görülən bölmələrə kesici bayraqlar təqdim edilib və nümunəvi xidməti ilə fərqlənən hərbi qulluqçular mükafatlandırılıblar. Əlahiddə Ümumqoşun ordunun marşı ifa edildikdən sonra bölmələrin tribun önündən təntənəli keçidi olub.